geldi hamınızı. Necəsiz? Zəif oldu, zəif oldu. Biraz da, biraz da. Bugün DJ Roşka bizlən deyil, DJ Eko, ən ekonom DJ bizləndi. Alqışlayaq. Və gözəl, göyçək, cazibədar, yaraşıqlı, qəşəng qızlarımız bizləndi. Və ən əsası, 65-66 bizləndi. Qazandıran rəqəmlər. DJ Roşka olmadığına görə məni təqdim eləyən olmadı. Gərək adamın adamı olan. Özüm-özümü təqdim eləyəm, sizə mənəm. Murad Əzimzadə. Keçən həftə olduğu kimi çox maraqlı bir verilişimiz olacaq. Verilişimiz haqqında qısa informasiya verəcəm. Bugün nələri görəcəksiniz, nələrə şahid olacaqsınız, bu haqda qısa danışacağıq, amma qeyd edəyim ki, 65-66-ya zəng eləyərək avtomobil qazana bilərsiniz. 65-66-ya zəng eləyib 6 rəqəmi tapdığınız halda avtomobil sizin olur. Heç bir verilişdə, heç bir efirdə belə təklif yoxdur. Əgər siz 6 rəqəmi tapmasanız, üzülməyin. Çünki 5 rəqəmi tapdığınız halda Azərseldən 100 dəqiqə sizin olur. Valla mən həyəcanlanmaq yerinə qulaqlığım həyəcanlanır, tez-tez qulağımdan çıxır. 4 rəqəmi tapdığınız halda 60 dəqiqə danışıq sizin olur. Hit me with the horn! 3 rəqəmi tapdığınız halda 3 rəqəmi tapdığınız halda 30 dəqiqə sizin olur Azərseldən. 2 rəqəmi tapdığınız halda 20 dəqiqə, 1 rəqəmi tapdığınız halda yenə danışıq dəqiqələrimiz Azərseldən sizə hədiyyə olaraq verilir. 65-66-ya zəng eləyən bütün iştirakçılar hədiyyə qazanmasalar belə Azərseldən pulsuz danışıq əldə edirlər. Yəni bizdə əli boş qalan heç kim yoxdur. Ona görə də 65-66-ya zəng eləyin. Deməli dostlar, verilişimizdə nələr olacaq bu haqda danışmamışdan öncə verilişdən əvvəl həmişə mən nənəmlə danışıram. Gəncədə yaşayır. Salamlayıram nənəmi və bütün gəncəliləri, bütün Azərbaycanı. Deməli Təzədir. Alqışlayaq, təzədir. Nənəm deyir ki, bu 3 rəqəm, 2 rəqəm, bir də 1 rəqəm. Yaman arıqdır, onlara deyinə ki, çörək yeyib biraz kökəlsinlər. Deyirəm, ay nənə, bəs arıq model olmalıdır da, yəni modellər arıq olmalıdır, kök model olmaz ki, deyir yox, onlar kökəlsinlər, daha yaxşı olacaqlar. Nənəmi salamlayın hamınız. Valla, ötən həftə o qədər səmimi verilişimiz keçdi ki, verilişimizin səmimi keçməyə həm də sizdən asılıdır. O qədər enerjili, o qədər ürəkdən iştirak edirsiniz ki, veriliş də super keçir. Ona görə də mən özüm sizi alqışlayıram. Və bugün çox maraqlı qonaqlarımız olacaq. Öncə qeyd edeyim ki, meyxanaçı Pərviz Bülbülə və müğənni Türkan Vəlizadə qonağımız olacaqlar. Pərviz Bülbüləyə sərt ismarıc yolladılar. Elə birbaşa yayımda, ATV-də bir axşamda Pərviz həmin o ismarıcı yollayanlara efirimiz vasitəsilə cavab verəcək. Türkan Vəlizadəni sınağa çəkəcəyik. Aktyor Həsrət Həsrətov da qonağımız olacaq, amma zəngdən sonra dəvət eləyəcəm. Alo! Alo! Alo. Salam, əleyküm. Əleyküm salam. Adınız nədir? Hardan zəhv vurmusunuz? Xocasənindən, Dadaş müəllimdir. Dadaş müəllim, sizin timsalınızda bütün Xocasəni salamlayırıq. Sağ ol, sağ ol. Kimdən? Çox sağ olun. Kimdən baxırsınız verilişə? Evdə uşaqlarla. Uşaqlarla kömək eləyəcəklər, rəqəm zatı fikirləşiblər sizin üçün. Yox, mən özüm deyirəm. Hə, heç zəng eləmisiniz bir axşama, yoxsa iki dəfədir? Mən 16-cı ildən oynayıram mən bu oyunu.
16 dəfə 2016-cı ildən. Ay maşallah. Bəli, bəli. Daimi tamaşaçımız üçün bir güclü alqış. Dadaş müəllim. Noyabrda 2 il olur. İnşallah qeyd eləyərik mütləq. Zəhmət olsa rəqəmləri deyin, qeyd eləyim. Oldu. 0 5 8 aha 6 aha 9 aha 0 redaktorumuz rəqəmləri hesablayır. 0 5 8 6 9 0 mən istəyirəm bu dəfə başlayaq. Kimdən başlayaq? Gəl Aygündən başlayaq. Necəsən Aygün? Necəsən? Yaxşısan. Niyə utanırsan? Ən baxılan, qazandıran şoudasan. Utanmaq lazımdır, rəqəmləridir. 0, 5, 8, 6, 9, 0. Redaktorumuzla əlaqə saxladıq. Daha doğrusu, qulaqlığa söylədilər ki, çox təəssüf ki, avtomobil qazanılmadı. Amma danışıq dəqiqəsi Azərseldən Dadaş müəllimə getdi. Deməli, dostlar, bugün çox pozitiv, çox biraz maqazin sayağı verilişimiz keçəcək. Amma bu gərgin məqamlara bir sərinlik, bir təbəssüm bəxş eləmək üçün çox sevimli aktyorumuz Həsrət Həsrətovu dəvət eləyirəm. Həsrət daha güclü alqış istəyir. Dostlar, hamı deyir biraz oynasın filan. Mən dərsimdən beşəm. Həsrətlə özüm bunu oynayacağam. Amma birazdan, yəni bu rəqsin davamı olacaq. Mənə öyrədəcəksən, mən də oynamaq istəyirəm bunu. Mənim gözüm oynasın, amma mən də bir xəstəm var. Yəni şabaşsız oynaya bilmirəm belə. Nəsə oynayamırsan? Şabaşsız. Hə, şabaş tamaşaçılardan olacaq. Olacaq mı? Pul deyəndə hamının səsi sakitləşir. Əyləş burdan zəhmət olmasa. Hə, uzaq getmə, qorxma, yaxın otur. Nə var, nə yox, Həsrət? Təşəkkür edirəm, çox sağ olun. Çox qısa zamanda populyarlıq qazandın və rəis məsələn də ki, tutdu. Bu rəis kimdir? Valla, bu rəis mənim bəlkə də xəyalımdakı olan bir obrazımdır. Yəni, onu axtarıram mən. Yəni, oxuyacaqdım, qalsın, gəlin də ki. İnşallah, Həsrət hələ müğənnilik eləyir. Mən potensialı görürəm. Bəli, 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 oxuyarıq. Niyə də yox. İndi axam oxuyur. Rəis bizə baxır hal-hazırda. Bəli, bəli. Biz elə bir ki, bir-birimizə fiziki ayrılırıq. Amma ruhən, həmişə, yəni fikirlər bir yerdir ki. İndi bəlkə də mənə yığır, mənə zəhsiyyatmır axı canlı. Rəis nəinki səni yığır, rəis ATV-ni yığır. İndi deyir ki, Həsrət mənə ürək sözlərini göndərsin. Ürək sözlərini deyir, mən ona ürəyimi göndərə bilərəm. Sözlər çox acizdir onu məst eləməyə, ona görə mən ürəyimi göndərəm rəisimə. Bu rəis kişidir, qadındır, bu cavandır, qocadır, kimdir bir? Yox, niyə soruşursunuz ki, yəni? Rəisinə gözləmişəm. Yox, orada o mənim bir balaca dünyamdır, orada yəni başqasına yer yoxdur. Ancaq iki nəfərlik dünyamız var. Bəli, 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 bəli. Hər həftə stand-up show da görürük. Bütün stand-up show komandasını salamlayırıq. Həqiqətən böyük işlə məşğuldular, ona görə ki, bu gərgin, bu stresli məqamlarda, yəni cəmiyyətdə hamı işləyir, hamı çalışır. İnsanların üzünə təbəssüm bəxş eləmək ən yaxşı işdir. Buna görə təşəkkür edirəm sizə. Biz təşəkkür edirəm, sağ olsun. Biz də öz komandamız adından ATV ailəsinə təşəkkürümüzü bildirik bizə bu şərəf yaratdığına görə. Amma bizim dünyamız, yəni ATV ailəsi çox nəfərlikdir. Birazdan danışacağıq. Dostlar, növbəti qonaqlarımız artıq buradadırlar. Amma birazdan onları təqdim eləyəcəm. Qeyd eləməliyəm ki, 65-66-ya zəng eləyirsiniz. Veriliş boyu 65-66-ya zəng eləyib avtomobil qazana bilərsiniz. 65-66-ya qısa SMS də göndərə bilərsiniz. Əgər 65-66-ya zəng eləyib 6 rəqəmi tapmasaq, üzülməyin. 5 rəqəmi tapdığınız halda Azərseldən danışıq dəqiqələri 4 rəqəmi, 3 rəqəmi, 2, 1 rəqəmi tapdığınız halda Azərseldən danışıq rəqəmləri sizin olur. Heç bir rəqəmi düz tapmayan tamaşaçılar da
üzülməsin, çünki ən səmimi və sizin verilişinizdir. Heç bir rəqəm tapmasanız belə sizin üçün Azərseldən danışıq hədiyə verəcəyik və qonaqlarımızı təqdim eləyə bilərikmi? Burdadılarmı? Beləliklə, hər birinizin çox sevdiyi, YouTube-da milyonluq baxış sayıqam, Pərviz Bülbülə və Türkan Dəlizadə öz ifaları ilə. Sevirdik, sevilirdik. Güzel iller idi, yadda kalan günler idi. Şahidi saf sevgimizin yerler idi, göyler idi. Şahidi saf sevgimizin yerler idi, göyler idi. Sevgimize de ne oldu? Ne oldu bir gün? Çetinde hele de hasretin hükmedir yüreğimde senin yerinde. Yine sen azaplar içinde, yine sen kalmışsın çetinde. Hele de hasretin hükmedir yüreğimde senin yerinde. Güzel iller idi, yadda kalan günler idi. Şahidi saf sevgimizin yerler idi, göyler idi. Şahidi saf sevgimizin yerler idi, göyler idi. Sevgimize de ne oldu? Ne oldu bir gün? Çetinde hele de hasretin hükmedir yüreğimde senin yerinde. Yine sen azaplar içinde, yine sen kalmışsın çetinde. Hele de hasretin hükmedir yüreğimde senin yerinde. Ama ben azaplar içinde, amma mən qalmışam çətində. Hələ də həsrətin hökmədir ürəyimdə sənin yerində. Yenə sən əzablar içində, yenə sən qalmışam çətində. Hələ də həsrətin hökmədir ürəyimdə sənin yerində. Pərviz Bülbülə və Türkan.
Axşam Bənizadə, xoş gördük, əyləşin, bir nəfəsinizi dərin. Və qeyd edeyim ki, Pərviz və Türkanın bu ifası həsrətin rəisinə, həsrət tərəfindən göndərildi. Zəngimiz var, alo. Alo. Pərviz, alodur, mənim alom biraz yaxşı çıxmır. Alo, məndə yaxşı çıxır ki. Salam əleyküm. Əleyküm əssalam, axşamınız xeyir olsun. Hər vaxtınız xeyir. Kimlə danışırıq? Sevil xanımla, Bakı şəhərinin Hövsan qəsəbəsi. Hövsana, Hövsana buradan bir gürültülü alqışlar gəlsin. Çox sağ olun. Kimdən baxırsınız verilişimizə? Kim var, rəqəmləri deyən filan var ailə üzvlərinizə? Yoldaşımla baxırıq, rəqəmləri deyirəm, bəli. Qonaqlarımız xoşunuza gəlir. Hər birini salamlayıram. Hə, onlar da sizi salamlayır. Rəqəmlər zəhmət olmasa deyin. 2 2 5 5 yoxsa? 5 5, bəli, aha. 3 3 6 6 8 8 1 1. Mən ən xoşladığım məqam odur ki, yeni adam gələndə ona yaxınlaşım, o həyəcandan əsim-əsim məsələndə mənə ləzzət eləyir. Adın nədir sənin? Leyla. Leyla bugün verilişimizə yeni qoşulub. Zəhmət olmasa rəqəmləri oxu, bu rəqəmləri. 2, aha. 5, 3, 6, 8, 1. Bu Leyla'ydı, xanımlar və cənablar. Avtomobil udulmadı, amma Azərseldən pulsuz danışıq dəqiqələri Hövsana getdi. Reklamlar reklamlardan sonra Pərviz Bülbüləyə sərt ismarış göndərən insana cavabı elə Pərviz bir axşamda göndərəcək. Türkan Vəlizadəni biz sınağa çəkəcəyik. Həmçinin Həsrətin rəisinin kim olduğunu biləcəksiniz. Həsrətdən həm də bir ərəb rəqsi olacaq mənimlə birgə. Reklamlar reklamlardan sonra davam edəcəyik. Sevgiyen
gözüm ne olarsa yadına bir daha bak. Rehmele, insaf ele, Tanrı'ya bak. Kalbimizin çok sağ olun. Evet, Türkan Belizade'ydi. Biraz daha, biraz daha. Uzadan, yüksel. Muhteşemsiniz. Ona göre muhteşemsiniz ki bizim verilişimizde pozitif var, enerji var, aura var, dinamika var. Zəng imkan vermiş ki, biraz söhbət eləyək. Zəngimiz var. Alo. İstəyir, Türkan xanım, siz zəhmət olmasa. Alo. Alo. Salam əleyküm, danışın. Salam əleyküm. Salam, salam xanım. Nə yaxşı zəng eləmişsiniz? Maşın oldu, bana nə yəcək? Maşın üçün zəng eləmişsiniz. Allah qismət eləsin inşallah. Bir ildir o maşını axtarıram. Adınız nədir? İddialı deyir maşına pulacaq. Kamal. Kamal. Balaxanadan. Hardan? Balaxanadan. Balaxaniyə bir gürültülü alqışlar gəlsin. Bir şey anons edeyim ki, Pərviz ötən il bu verilişdə olanda avtomobil udulub, yəni Pərvizin ayağı bizə çox düşərdi. Avtomobilimiz gedir. Rəqəmi deyin zəhmət olmasa. 9 3 aha. 6 2 8 1 Davolna. Hə, kimə yaxınlaşaq? Kim özünü yaxşı aparır? Hə, 2-yə yaxınlaşaq. Bu gün 3 cəzalıdır. 3-ə yaxınlaşmayacağıq. Rəqəmi oxu zəhmət olmasa. Neçədir o? 9. 9 3 6 2 8 1. Aha, deyə. Avtomobil udulmadı, amma pulsuz danışıq dəqiqələri. Amma pulsuz danışıq dəqiqələri tamaşaçımıza, Balaxanlıdan olan tamaşaçımıza getdi. O deyəsən təzə də, hə? O mahnı. Tez-tez verirsən. Həsrətkə görə səhni. Gəldim. Gəl. Rəisin xahişi var. Mənim rəisimi? Hə, burada səndən başqa kimsə rəisi var. Bir rəisinlə danış da. Zəng hələ varmı rəisinə, yoxsa? Yox. Hə, telefonu zariyyatqadadır, şeydədir. Yox, mən hiss edəm, o mənə yıxsaydı, mən hiss edəyərdim. Rəydən qabaq. Deməli, Həsrət, tamaşaçıların xoşuna gələn bir məqam var. Sən səhniyə çıxanda özünə məxsus bir ifa filan eləyirsən, özü ərəb rəqsi. Bəli, bəli. İstəyirəm bir onu rəqs eləyəsən. Mən bayaq dedim, eləyəm. Sonra mənə də öyrədəsən. Eləyəm, yəni şabaşsız bir biləsən, alınmır məndə. Niyə alınmır? Hə, şabaş verilir mənə. Bəli, bəli. Pərbizlikdir də şabaş. Oynasın. Olar, neçə olmur ki. Mahnımız hazırdır. Şabaş mənlik. Mahnımız hazırdır. Qızlar dəstək ola bilərsiniz Həsrətə. Mən özüm sonra öyrənəcəm. Hamız. Gəlsin Həsrətin havası. Niyə utanırsan? Yox. Bax, niyə utanırsan? Yox, utanmıram. Mən bu rəqsi sırf bir nəfər üçün oynamışam da. İndi bütün mənə görə bəlkə mən də rəqs zad tapdım. Nə tər edirsən? Ya, getdi, bax, 1-2. Səs ver, səs ver. Alqışlar Həsrətə. Deməli, bu rəqsdə əsas iş şeydədir, çiyindədir. Bu, əyək nazatla olan şeydir. Belə-belə şeylər. Bəli, əsas ürəkdir. Pərviz yaman qandı-qandı baxışdan. Mən söhbət var.
Yox, normal, hər şey yaxşıdır. Yaxşı da şey. Görün, nə edirsiniz yəni? Məqsədiniz nə idi? Ona baxın. Nəyi? Həsrəti o niyə oynayır? Deməli, Həsrət bir video paylaşıb, o videoda maşından düşür, belə rəqs eləyir öz rəisi üçün. O trend olmuşdur. Gəl onda ondan düşəydi də, maşından düşüb oynayır, səninlə alır. Həsrət telefonu götür, zəhmət olmasa, rəisin zəng eləyib. Dur, ayağa, stoykanı al. Alo? Alo? Fəli rəis, sizə qurub olun. Necəsiniz? Rəis, bazar günüdür. Hələ də görsünüz, məni izləyirsiniz. İstirahat eləyəmirsiniz, sizə qurub olun. Olmaya qıskanırsınız məni, sizə qurub olun, rəis. Fəli rəis. Qutu. Üçü. Rəis, mən deyəm, canava ürəyimsən, ha sən. Valla. Yəni, baxmayın, siz indi evdəsiniz, baxırsınız. Amma gəlin, bazı başqa otaqdan baxa bilərik. Mənə də qanat çalxalayasın, özvü də ay, rəis, səyə qurub olun. Amma səyə deyəm, rəis, pis seçim deyil, ay, öz aramızdır. Mənim şor göz rəisim. Səyə qurub olun. Yo, yo. Hə, söhbət oyundan gedir. Hə, mən gör, ay, sən farklı rəis. Səyə qurub olun, baş, üzü rəisə bələ. Hə, üç-üç də, rəis, mənim gözüm isə, üç açdırarıq. Oldu rəis, oldu, öpürəməz, oldu. Nə deyir, ay, əsrət? Mən rəisim izləyir bizə, hamıza salamı var özə, öncə. Nə deyir? Üçüncü qutu. Üçüncü qutunu rəis deyir, açaq. Bəli. İndi bu üçüncü qutu açılsa, gərək o zəng eləyən adamlara kömək eləmiş oluruq. Yəni, üç açılandan sonra 500 rəqəm tapsalar, bu avtomobil gedir. Bəli, inşallah. İnşallah, nə də Allah önəksin. Nəyə, üçüncü qutunu açaq mı? Kənan bəy, yəni bizim layihənin rəhbəri, Smile Production-dan Kənan bəy, icazə verirmi qutunu açaq? Yaman fikrə get, gəli sual oldu. Hə, rəis xaric elədi, çünki dəsən Kənan bəy nə dostu. Ola bilər. Açaq, üçüncü qutunu açaq. Sən bugün danışamadın, üç rəqəmi. İki rəqəmi artıq tamaşaçılarımızın ixtiyarındadır. Beş rəqəm tapılsa avtomobili qazanacaqlar. Təşəkkür edirəm. Maaşın 100% qalxacaq, amma sonra sonra bizim əlimizə düşmən. Neçə ildə duyet oxuyursunuz? İstəyirəm, birə sizlə söhbət edəyəm. Oradasa Hicri qəməri ilə 1400. Keçəsirdə. Bir iki ildir, iki ildir duyet oxuyursunuz. Tərizlə duyet oxuyana qədər sizi tanımırdıq, indi açıq danışaq da. Tərizlə duyet oxuyandan sonra daha çox məşhur oldunuz. İndi ola bilərmi ki, haçansa Pərvizdən ayrılasız duyet ortağı kimi? Efirə çıxıb deyəsiniz ki, məni Pərviz məşhur eləməyib ki, mən elə özüm məşhur uydum. Bütün efirlərin hamısı o sualı verir mənə. Allah uzaq eləsin, yox. Ümumiyyətcə, yaxşılıq eləyən insanı heç vaxt unutmaq olmaz. Allah var axı göydə, ən azından. Ayrılmaq fikriniz var? Ötən həftə məsələn, Aşıq Samirə ilə Aşıq Əli ayrıldı duyet ortağı kimi. Mən bir xahişim var. Bir xahişim var, yəni, hə. Bu canlı efir vasitəsilə yəqin qonşu televiziya kanalları da eşidər, hər bir kəs eşidər. Bax, bilirsiniz, siz Türkan xanım o sualı verirsiniz. Burada məni biraz utanıram, biraz sıxılıram. Niyə görə? Çünki hər insanın həyatda uğur tapmasında kimsə vasitə olmalıdır. Hər bir insanı Allah qaldırır. Allah istəməyənə Pərviz yox, milyon Pərviz gəlsin, heç nə edə bilməz. Çox xahiş edirəm, bir də Türkan xanıma belə suallar verməyin, sizi Pərviz məşhur elədi. Kim nə bilməsə də özü də yaxşı bilir hər şeyi, xalq da yaxşı bilir. Mən deyirəm, insanların öz bildiyi şeyi təzədən gəlin, efirdə eləməyə o suallar. Bu təvəzzökar Pərviz idi. Ya, valla, niyə görə deyirəm, artıq çox dəfələrlə hər verilişdə Türkan xanım da hər şeyi dəqiq bilir, biz də bilirik, xalq da bilir. Nə ola bilər, onun gələcək kariyerasına mani olar, o suallar sıxar, onun da öz planları var, öz layihələri var, Allah uğur versin, Allah şans versin, Türkan'a nailiyyətlər arzu edirəm. Bəs Pərvizə dəstək olan olub mu? İlk başlayanda, meyxanaya başlayanda dəstək olanlar var idi. Adətən sənət adamları bir-birinə o qədər də dəstək olmur da, Pərviz, gəl açıq danışaq. Yəni, biraz qısqançlıq olur. Aha, bu adamın işığı var, bu məşhurluq qazana bilər, daha çox qazana bilər, həm kütlə, həm pul. Ona görə dəstək olanların sayı az olur. Bəs Pərvizə dəstək olanlar olub mu? Onlar qısa cavab verim, lap qısa. Lap qısa. Qısa cavab verəm, oyla da alqışlar keçirir başqa mövzə. Yox. Heç kim dəstək olmur. Pə
pərvizi mən ona görə xətrini çox istəyirəm. Yəni ilk dəfədir verilişdə bir yerdəyik. Yəni mən həmişə tamaşaçı kimi izləmişəm pərvizi. Səmimi və real danışırsan. Yəni o elə də lazımdır. Mən hərdən deyirəm ki, sənətçini çox vaxt gündəmdə saxlayan, cəmaatın marağında saxlayan onun oxuduğu olmur. Mənim Türkanla oxuduğum duetlərdə qeyri-adi bir möcüzəvi bir şey yoxdur. Hı-hı. Onları bütün meyxana deyənlər oxuduqları qızdan biz nə deyirik ki, biz başqa planetdən danışmırıq. İstər Aşiq Cananı, Allah rəhmət etsin, Nizami Rəmzi 89-cu ildə oxumuşdu. Biz onu burası indi oxumuşuq. Biz başqa şey oxumuruq. İnsanı gündəmdə saxlayan, marağda saxlayan ən çox onun xarakterinin, həyat tərzinin çox böyük rolu var sənətdə qalmasına. Bu günlər mən səmimi özümü aparmaqla bəlkə xalqın sevgisini qazanıram. Yəni hər şey səmimi. Bir də ki, öz elədiyimi lazım deyil. Mənim nə problemimi efirdən həll eləyirəm. Nə uğurumu. Tamaşaçı mənim nə problemim lazımdır, nə başqa bir şey. Ona lazımdır ki, mən çıxım Türkanla ifa eləyim, qulaq assın, zövq alsın. Düz demirəm? Əla, əla. Əla. Pərvizdən belə qəşəng, həm səmimi, həm də yanğılı cavablar alırıq. Çünki mediada mən bilirəm ki, bu suallar o qədər səslənib ki, Pərviz biraz yorulub bu suallardan. Təbii ki, Türkanın istedadı olmasaydı, onun oxumağında hansısa bir işıq olmasaydı, xoşa gəlimliyi olmasaydı, heç bu duet bu qədər uğurlu olmazdı. Türkan, zəhmət olmasa səhnəyə gəl. Gözləmirdi. Oradan da düz evə. Elə çağırdı ki, get evə, gəlmə. Səni imtihana çəkəcəyik. Allah imtihana çəkəcəyik. Monitora bax zəhmət olmasa. Bu monitor eləmi? Bizim modellərə yaxın olan monitora baxırıq. Biz monitora baxırıq, ora 65-66-dan başqa heç nə görsənmir. Ona görə də 65-66-ya zəng eləyin ki, avtomobil qazanmaq şansı əldə eləyəsiniz. Yol hərəkət qaydalarını yəqin ki, bilirsən. Bilmirəm. Bilmirsən. Yox. Türkan deyir ki, mən yol hərəkət qaydalarını bilmirəm. Çünki niyə bilmirəm? Maşın idarə eləmirəm və qəza keçirdim. Ondan sonra ümumiyyətcə çox sağ olun. Yəni heç vaxt mənə elə gəlir ki, sükan arxasında oturmayacağam. Bir qorxuya. Gəl bərabər, gəl köməkli, Pərviz, həsrəsiz də qoşulun. Bu nəyə işarəsidir? Bu nəyə işarədir? Ən çox kişilər bilər. Burada düz deyənmək olmaz. Ayın tək günlərində bu işarə olan yerlərdə durmaq qadağandır. Növbəti işarəmizi göstərək. Kəmərə də oxşadır, kəmərə taxdır. Bu nədir? Orada deyənmək qadağandır mən elə ki. Necə? Diyanmaq qadağandır. Əla, düz tapdı. Öyrənirəm yavaşı. Növbəti. Bəs bu nədir Türkan? Bu iki tərəfli gediş-gəlişdir. Aha, iki tərəfli gediş-gəlişdir. Bu şeydir, rəislə lobolob gəlsin. Bu o deməkdir ki, qarşıdan gələn hərəkətin üstünlüyü. Bəli. Yəni o üstün. Yəni nisbətən üstünlük deməkdir. Növbətiyə keçək, gəlizləşdirməyin. Mən özüm də belə güclü bilmirəm. A, bu rəisdir mənəm. Pres. Məni çəkə aparır. Bu nədir? Yük maşını. Bu nə ifadə eləyir? Yük maşını getməyə qadağandır. Qoşqu ilə hərəkət qadağandır. Tamamilə doğrudur. Əməlli bilirmişəm. Əməlli bilirmişəm. Bu nədir? Ümumiyyətlə, hərəkət eləmək qadağandır. Ümumiyyətlə, elə sənətçilər var ki, onların sənətdə olmağı elə qadağan olmalıdır. Növbəti işarə nədir? Bu bayaqki işarədir. Həmin maşınlarla tərsinə gəlindi. Qarşıdan gələnə yol vermək lazımdır. Bu işi qarşıdan gələn yenil üzübarək olsun. Başqa bilmirəm mən. Niyə də? Dostlar, davam eləyirik. Bu nədir? Yenil üzübarək. Nədir? Dəmir yolu. Hələ bir dayan görə, bu səs... Bu qarşıdan gələndir, qabaqdan gəlmişdir. Birinci ben demədim. Hə, kim dedi birinci? Sevinç dedi. Hə, Sevinç dedi. Demir. Ona dəyim. Nədir? Dəmir yolu. Hə, dəmir yolu. Tamamilə doğrudur, çox xətli dəmir yoluydu. Verilişdən sonra Sevinç sürücü kimi deyəsən fəaliyyət göstərir. Bu işarə nə ifadə eləyir? Aha. Bilmirəm. Eyni əhəmiyyətli yolların kəsişməsi deməkdir. Sonra nə var? Bu nədir? Fırlan özün. Bu asandır. Həsrət bilirsən belə qaydı. Fırlan özün. Kruq. Dairəvi kəsişmə, dairəvi hərəkətlə kəsişmə tamamilə doğrudur. Üç düz cavabımız var Türkan. Əla. Yaxşıdır. Bu nədir bəs?
Svetofor. Qırmızı, sarı, yaşıl. İşıqforla nizamlama. Tamamilə doğrudur. 400 cavabımız var. Eləşə bilərsən. Zəngimiz var. Alo. Həsən, sən bir alodur, bəlkə. Alo. Orada saxlamadı. Alo. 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 Bəli, bəli. Salam, mələkim. Necə sizə qurban olum mən? Qurban olum, əsə. Neyiniz? Nə yaxşı? Hə, heç nə. Arada yığ məni. Bəli. Deyirəm, arada yığ danışaq. Özünüzü təqdim edin, zəhmət olmasa. At boy verdilər. O 100% arada yığacaqsən. Verilişdən zəhmət olsun reklamlarında həmin tamaşaçımıza həsrətin nömrəsini verin, arada yığsın. Reklama nə qədər var? Hə, qutumuz var, qutumuz var. Bu qutu Pərviz üçün gəlib. Hə. Hələ ki açmırıq. Verilişimizin gedişatında bu qutunu açacağıq. Mən aça bilərəm də bu qutunu. Yəni bayırda. Aha. Reklamlardan sonra bu qutunu açıb biləcəyik ki, Pərvizə nə göndəriblər. Həmçinin Pərvizə olunan sərt ismarıcılara Pərviz birbaşa yayımda cavab verəcək. Reklamlardan sonra davam edəcəyik. Eşq elə həngamədi ki, eşqə düşənlər dedi ki, bu sən düşən eşq nədir ki? Amma bu dəfə istədim, ayrı bir avləm hissədim, olmaya başqa məqsədim, deyim gülüm və rəqsədim. Qadın yazıb nələrə, tarix əfsanələrə, qəmli-qəmli nəğmələrə, dərdli-dərdli kəlmələrə. Eşq elə bir nəğmədi ki, eşq elə bir kəlmədi ki, eşqə düşənlər dedi ki, bu sən düşən eşq nədir ki? Amma bu dəfə istədim, ayrı bir avləm hissədim, olmaya başqa məqsədim, deyim gülüm və rəqsədim, hə. Eşq elə bir dövədi ki, eşq elə həngamədi ki, eşq elə bir nəğmədi ki, eşq elə bir kəlmədi ki, hə. Mənsə bu dəfə istədim, ayrı bir avləm hissədim, olmaya başqa məqsədim, deyim gülüm və rəqsədim, hə. Gülüm və rəqsədim, hə. Bravo, Pərviz Bülbülə öz pozitiv şən mahnısı ilə mahnının sözləri möhtəşəm idi. Deyim, gülüm, rəqs eləyim, şənlənim mən. Həqiqətən də deyib, gülüb, rəqs eləmək lazımdır. Çünki sabah iş günüdür, enerjili olmaq lazımdır. Zəngimiz var. Alo! Türkan xanım, zəhmət olmasa alo deyin. Biraz... Mən qoşdum adız. Mikrofon var. Alo! Alo! Alo, salam Türkan xanım. Salam! Necəsiz?
Nəzər dəydi deyəsən verilişimizə. Zəngimiz alınmadı, amma indi çalışacağıq ki, zəngi yenidən qoşaq. Yəni, digər gözləyən tamaşaçılarımız var, zəng eləyən tamaşaçılarımız var. Bəli, yerim, reklamdan yerim. Reklamdan əvvəl qeyd elədik ki, bu qutu Pərvizə gəlib və bu qutunun içində nə var? İndi birazdan, elə indi. Pərviz özü açacaq. Məncə behdir orada, yəni. Hə, məhərrəmlikdən sonra, hə, toyun behdir, məncə də. Qabaqdan sezon gəlir. Sehirbaz Pərvizdən şov. Hə, oxuyaq da bunu. Deməli, burada qafiyə var, qafiyə qutudan çıxar. Belədir ki, Pərviz gələndə meydana hər yanı yandırıb tökür, özgə ilə duet eləyib Türkanı yandırıb tökür. Bəli. Didi. Mən bu qafiyəni göndərəm. Həsrət. Gedək. Bu rəis deyir, bu başqa. Həsrət də meyxana deyəcək. Pərviz gələndə... Alqışlar gəlsin Həsrətə, Pərvizə və Həsrət, yo, Həsrət şey ol. Mən bir şey deyəcəm, yəni qafiyəni göndərən sağ olsun, sürpriz kimi göndərib. Necası çoxdur? Mən məsləhət görərdim ki, Pərviz gələndə meydana hər yanı yandırıb tökür, yox, hər yanı olmaz. Meydanı yandırıb tökür elə, hər olsun, yanı olmaz. Olsun, olsun, olsun. Özgə ilə duet eləyib, Türkanı yandırıb tökür. Yox, öyle şey. Həsrətdən, meyxana, Həsrətdən, Pərviz bülbülə ilə birgə. Getdik. Duet eləyə yandıra tökür. Bəs salam. Türkən bundan sonra Pərviz Həsrətlə. Həsrət Pərviz cütlüyünü izləyin. Öncə qabaqda işlərimiz var Pərvizlə. Pərviz gələndə meydana halını yandırır tökür. Özgə ilə duet oxuyur. Türkanı yandırır tökür. Özgə ilə duet oxuyur. Türkanı yandırır tökür. Özgə ilə duet oxuyur. Türkanı yandırır tökür. Ay, icazə ver bir mənə hərdən deyim, çalışmışam meyxana nişan deyim. Ay, rəis, sənin adı bu, mən deyim, bu Pərviz gəlir, meydanı yandırır, tökür. Özcə ilə duyet eləyir, Türkanı yandırır, tökür. Rəisi həsrətin yox idi, Zübələ nur siliyirdi. Gözəl, gözəl arzuların hər bir kəsə diliyirdi. Rəis evdə çay içirdi, istirahət eləyirdi. Sən deyəndə başına tökür, iskanı yandırıb tökür. Sən deyəndə rəis götürüb, iskanı yandırıb tökür. Pərviz gələndə meydana. Niyə də oynayır da? Bunu yazmayıblar da, bu yoxdur. Bir söz deyim sən də, bir söz deyim bax. Davam eləyə, davam eləyə. Sınıq zapsan, abala mərcə desəm mən. Hər nə desən, varam sözdə yesəm mən. Rəis İbrahim tatlı ses, küçü Əmrəhan mən. Neylin sivən canə salam mən. Meclisi, Səhmanə, salamlar, salamlar. Təşəkkür edəm. Yəni izləyin, Pərvizlə işləyimiz qabaqdadır. Yəni canan iki çıxacaq, canlar. Alqışlar gəlsin, Pərviz və Həsrət üçün. Hə, yaxşı dəyişmə getdi. Sibelcanız adı yad elədiniz. Bəli. Yaxşı. Belə oynamağın da var, ha? Mən, yəni, mən... Mən meyxaniya oynamaq başqa şeydir, ya. Mən onu deyirdim. Amma Ağa Mirzəni xatırlatdı, ya, Pərviz. Hə, salamlayıram burada ustadlarımın hamısını, yəni, sağ olsunlar. Zamanında çox dəstək verir. Yəni, Pərviz çıxıb, yəni, partladır. Yəni, qaqaş, biz meyxana deyəndə... Yəni, biz meyxana deyəndə, qaqaş, nə meyx... Xiridarlarımız olur. Alo! Bəli, bəli. Salam, necə sizə qurbu olun? Axşamınız xeyir olsun, qurban. Bir yaxşı qardaş doğru. Yəni... Arada yığan. Özünüzü təqdim eləyin. Məmməd Süleyman. Hardan zəng eləmişsiniz Süleyman? Astara rayonunun Siyaki kəndindən.
Astara'ya gürültülü alkışlar buradan. Çok sağ olun, çok sağ olun. Azerbaycan dilber güçlü. Azerbaycan'ın her yeri dilber güçlü. Bəli, alkışlayak. Regenler. Bir, aha. Üç. Hı-hı. İki. Hı-hı. Yedi. Bəli. Səkkiz. Bəli. Dokuz. Bəli, Şirin. Hə, aparıcı olmaq istəyən qız var idi. Adın necə idi səni? Məndə sən. Arcanında səni belə təqdim edəcək. Yox, valla adını unutmuşam. Qızlar mənə irad tuturlar ki, adımızı yadınızda saxla. Hə, Elnarə də adı. Qulağımıza redaktor dedi. Elnarə, səsləndir zəhmət olmasa bunu. Çox istəyir. 1, 3, 2, 7, 8, 9. Avtomobil uduldu mu? Biz pulsuz danışıq Astaraya gedir, amma avtomobil udulmadı. Olan işdir. Növbəti səfərə. Hə, deməli, buradakı xanımlar, qızlar, Pərviz, hamısı deyir ki, adlarımızı yadında saxla. Valla, mən öz adımı hər dən unuturum. Yaddaş kartı aldı, 2 gigabayt. Daha sonra 2 gigabaytlıq yaddaş kartı almalıyam. Türkan qabıcı, həmiz misiniz bir alo deyin, bəyək sizdə. Nə alo deyən kim ad böyülür? Sən alo deyə alını biz danışacaq. Alo. Hə, söt, yan qırağa. Alo. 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 Salamünaleyküm. Alo. Alo. Salam əleyküm. İşte səhvdə. Adınız nədir? Hardan zəng vurmusunuz? Adım İqbaldır. Binədən zəng edir, Binə qəsəbəsindən. Binə qəsəbəsinə alqışlar gəlsin. Bakıda konsert izləyirlər bizi. Rəqəmləri deyə zəhmət olmasa? 3 3 1 2 9 8 6 6 Ukraynadan gələn qıza zəhmət olmasa özünü təqdim elə və oxu. Mənim adım Aygül. Hə, Aygül. İşləyir, narahat olma. Hə. 3 1 2 9 8 6 Bu dəfə də avtomobil qazanılmadı, amma Azərsel'dən danışıq dəqiqələri Bakının Binə qəsəbəsinə getdi. Niyə belə eləyirdiniz? Bir də görüm oğlum. O bunu soruşacağım indi reklamda, görüm niyə elə elədiniz. Dedik, güldük, meyxanamızı dedik, oxuduq, getmirik. İndi biraz da ciddi söhbət eləyək. Ötən gün ATV-nin layihəsi olan Show ATV verilişində bir mövzu müzakirə olundu. Hörmət elədiyimiz Vüqar Əbdülov bir açıqlama verdi. Zəhmət olmasa o hissəni izləyək, sonra Pərvizlə söhbətimiz olacaq. Əsəbləşmək, çalışıyorum. Mən bilmirəm o stokda kim var idi bugün, kim gələcəkdi. Hamına deyirəm. Hamına deyirəm ki, gəlin bu sənətin ağırlığını hiss eləyək, gəlin bu sənətin mükəmməlliyini hiss eləyək. Ayrı-ayrılıqda hamısı gözəl qələm ustasısınız, gözəl fantaziyanız, təbiniz olan insanlarsınız. Amma bu sənətin məhvini istəyirsinizsə, gəlin bunun, bax, Namiq mənaya ünvanlayıram, adını bədiyə qoyub orada ayrı partiya yaratmaq. Filan kəs adını Əhmədli məktəbi qoyub mehman, orada ayrı şey yaratmaq. Ağam bizə, mən daha böyüyəm deyib, özümdən böyük. Nə deyirsiniz, gəlin yığışaq bir yerdə eləyik, amma bu sənət hayıfdır, meyxana məhv olacaq. Bəli. Necə olur ki, Vüqar bugün müğənnilərlə, bəstəkarlarla, efirlərlə, aktyorlarla, rejissorlarla, senaristlərlə, nə bilim, çox adamlarla həmfikir əməkdaş olub iş görə bilir. Siz hərəniz bir toya, bir palatkaya, bir şeyə çəkilmişsiniz xeymələrə və itmişsiniz ortadan. Ortaya çıxarılması bir dənə meyxanamız yoxdur. Biri Türkana qoşdu. Biri, nə bilim, frankesə qoşulub, biri özündə banda yaradıb. Olmayacaq bunun axırı. Namiq Qaraçıxurlu, niyə demirsən meyxana? Nöş demirsən meyxana, quzu kəsim sənə. Kimsəni təhqir eləyir, kimsə... Ya demirsən, heç olmasa, müəyyən bir adam tap oynan deyib. Bilək ki, konkret sən sənət yoldaşındır. Pərviz, nə baş verir? Həqiqətən mi bugün meyxana Vüqar Əbdülovun ifadə elədiyi kimidir? Yox, bir siz ilk öncə onu deyim ki. Buyur, Pərviz.
Allah şeytan versin. Mən bilmədim ki, bak, bir şey olub. Bu sujeti mənim bu belişdə qonağam deyən. Yox, yox, bu dünən olub. Yəni səndə danışılmır. Bu dünən olubsa, yəqin mənim adıma görə verirsiniz də bu şeydə. Orada Türkana qoşulmaz. Bəli, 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 ona görə. Bu veliş dünən olubsa, sirən gün mənim oğlumun ad günündə Vüqar Türkan mən bir verilişdə olmuşuq 1 saat, saat yarım. Qəşəng demişik, gülmüşük, oxumuşuq meyxanada. Bu həftənin 5-ci günü olub, 6-cı gün show ATV yoxdur. Bu həftənin 5-ci günü səhər saat 10-dan 12-yə yayımlanır bu veliş. Həftənin 4-cü günü Vüqar Türkan mən efirdə olmuşuq telekanallı. Yəni bunu qalmaqal zad üçün eləmirik. Sadəcə bu açıqlama var və adam siz niyə deyirəm? Açıqlama ver. Mən bilirsiz niyə deyirəm sirən gün ondan bir gün qabaq bir verilişdə olmuşuq. Məli ona görə deyirəm ki, bunu nəyə qalma qaldı ki? İndi başqa bir niyyətlə deyib, yəqin əsəb olub. Vüqar mənə bir şey əgər deyirsə meyxana deyənlər bir yerə yığılmır. Hansı meyxana deyən, hansı axsaqqal böyük mənə yığdı ki, Pərviz sənin işin var, mən gəlmədim. Bir də onu çıxsın biri desin elə. Məsələ yığan adamda bəlkə problem var. Yığanda nəsə bilmirəm vallahi. Mən hansı böyük çağırıb qaça-qaça getmişəm qabağına. Mən Vüqarın özünü dəvət eləmişdim oğlum üçün ad günü eləyəndə qonşu kanalların birində Vüqarın özünü dəvət eləmişdim və orada Türkan mən qonaq idik. O verilişin sabahsı gün Vüqar yəqin bu müsahibəni verib. İndi biraz ola bilsin o əsəbidir, biraz aqressiv danışıb Vüqarın da mənimlə birdən problemi olsa. Niyə görə mən öz üzərimə çəkirəm? Mən bu verilişdə qonağam. Bu sujeti də indi verirsiniz. Vüqarın mənimlə problemi olsa maşallah nömrəmi bilir, nömrəsini bilirəm. Oturarıq bir dənə çay içərik, söhbət eləyər, yoluna qoyarıq. İndi aqressiv ümumi danışıb, indi özümüz həll eləyərik onu. Mən həmişə deyirəm ki, meyxana deyənlərdən çox xahiş edirəm. Biz əksinə, valla mən istəyərdim ki, mehribansılıq bilirsiniz nədədir? Mehribansılıq elə problemi təklikdə həll eləməkdədir. Yəni mənim səhvim olsa, çağır məni, böyüsən, hara deyirsən. Amma o efir vasitəsilə ifadə elədi, Vüqar, yəni dəyərli. Ya mən bir əlavə eləmək istəyirəm. Efir vasitəsilə özü tək səni yox, hamının. Yəni demək olar ki, meyxana deyənlərin böyük əksəriyyətinin adını çəkdi. Bəli. Yəni tək sənin yox. Adını çəkdi, heç kimi söymədi, heç kimi şəxsiyyətinə toxunmadı. İndi kiməsə nəsə dedi, öz fikri var. Əgər məndən söhbət gedirsə, Vüqar öz fikrini deyib efirdə, mən də öz fikrimi deyirəm. Razılaşırsanmı? Vüqarın mənə sözü olsa, o bilirəm hansı sözdən söhbət gedir, o Türkana qoşulur məsələsi. Hə, o biraz sərt idi elə bil. Böyüdür də indi əsəbləşib, bəlkə niyyəti başqadır, düz ifadə eləyə bilməyib. Var meyxana deyənlərdə, bizdə söz bilirsən o qədər olur ki, ola bilərdi. İndi Vüqarın mənə problemi olsa zəng eləyərəm bu efirdən sonra, mən mütləq söz verirəm. Mən burdan heç nə demərəm. Zəng eləyərəm efirdən sonra, Vüqar qardaş, nə olub, nə baş verib, mənə problem varsa həll eləyəcəm. Siz necə aran qalmayın. Mən həll eləyəcəm. Bir anda mən sözüm bura. Söz deyirsiniz, mən də söz alayım. Ya Həsən, sən meyxanaçılara, qardaşım, meyxanaçılara sənin rəis elədiyin variant gedir. Mən eləmirəm, yox. Mən kitab yazdım, rəisnamə, nökərin gündəliyi. Bütün ustadlar zəmi. Heç kim gəlmədi mənim prezentasiyama. Tam ciddi. Mən tək oturum kitabımı özüm tək. Tam ciddi. Görmüşdüm o videonu. Otur. Zəngin yani, var. Yəni Pərviz Türkan xanımı qoşulub, indi gəzdə mənim planlar var da. Yəni Cananın canlar yazırıq, indi inşallah oxuyacağıq. Yəni zarafat eləyir, heç kim heç kimsə. Yəni qardaşımızdır, salamlayırıq onu da burada. Nəsə başqa cür ifadə eləyib. Bir də ona durub şirmək niyə lazım? Yenə deyirəm bu canlı yayımdan sonra. Yo, belə tutarsın, gedə otur, apəvəz. Elə dördə. Belə burada qalsan, burada qalsan. Hə, çıxar gedə. Salam. Burada qalsan. Həsrət, həsrət o idi bu. İstədi ki, aranı biraz sakitləşdirsin. Alo. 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 Salam əleyküm, sizə qurban olum, necəsiniz? Salam, salam. Hardan zəng vurursunuz? Xırdalandan. Xırdalana bir dənə alqışlar. Mən özüm də Xırdalanda qalıram ha, yəni. Laf yaxşı, laf yaxşı. Davam elə, davam elə. Adınız nədir? Günay xanım. Hə, rəqəmləriniz hazırdırmı? Bəli, bəli. Hə, kimə yaxınlaşaq? Hə, sənə yaxınlaşaq. Sənə niyə yaxınlaşırıq? Elə iş peşədir sənə yaxınlaşmaq. Bir də qayıdırıq. Bir rəqəmləri zəhmət olmasa deyim. 5 6 2 1 0 7 Zəhmət olmasa Aygün səsləndir. 5 6 2 1 0 7 Avtomobil Yox, 7 idi sonuncu rəqəm. Qazanılmadı, çox təəssüflü qazanılmadı. Amma Azərseldən pulsuz danışıq təqiqələri Xırdalana getdi. Şəxsən verilişdən sonra özüm gətirəcəm. Deyəsən yaxınlaşmışdı nəsə elə bilər. Hə, yaxınlaşmışdı yəni, sonuncu rəqəm. Bir rəqəmdə alsın burada yetirəm. Reklama nə qədər var? Pərvizə bir dənə balaca sualım var. Hə, reklama keçirir. Reklamdan sonra Pərvizə açıq bir sualım olacaq. Gözünüz bizdə olsun. Reklamlar, reklamlardan sonra bir axşam davam eləyəcək.
Məcnunda, kərəmdə, dəli divanə olublar, əfsanə olublar. Mən canlı bir adam kimi əfsanəm olmuşam, divanəm olmuşam. Məcnunda, kərəmdə, dəli divanə olublar, əfsanə olublar. Mən canlı bir adam kimi əfsanəm olmuşam, divanəm olmuşam. Qəlbim sənin işqinlə yanıb şəm kimi bəssən. Sonra Həsrət rəisindən 100% ayrıldı, çünki bizim modellərlə rəqs eləyirdi. Çox sağ olun. Qıskanacaq rəisini. Çox sağ olun. Bu Pərvizlə bizim növbəti bu gəldi. Türkan, Pərviz aparın da yanınızda, belə oynamağa da yaxşıdır Həsrət. Görək də. Zəngimiz var mı? Bəncə bir tüyo yazmaq lazımdır. İstəyir, baxdı bu. Alo. Alo. Salam, əleyküm. Salam. Haradan zəng eləmişsiniz? Mən Bakıdan zəng eləyirəm. Adınız nədir? Mədinə. Bakının harasından zəng vurmuşsunuz bizə? Yasamaldan zəng eləyirəm. Yasamalı alqışlar. Zəhmət olmasa rəqəmləri deyim Mədinə. 3, 4. 2. 2. 3. 3. 5. 5. 6. Aha. 7. Su qədər. 7. Biri qaldı axı. Bizə 6 rəqəmdir, sən 5-ini dedin. 9. Hə, deməli, bizim iştirakçılar danışmağı xoşlayırlar. İştirakçılar deyirəm, model qızlarımız. Ən çox xoşlayan da bu 3 rəqəmli qutuda dayanan qızdır. Zəhmət olmasa buyur və bu rəqəmləri oxu. 2. Bir azcadan. 2, 3, 5, 6, 7, 9. Çox təəssüf ki, avtomobil udulmadı, amma Azərseldən danışıq dəqiqələri qazanıldı. Udmaq lazımdır, özün avtomobil. Udmaq lazımdır, hə? Valla, nə var burada? Dostlar, 65-66-ya zəng eləyirsiniz. Qısa SMS-ə yazıb göndərə bilərsiniz. 6 rəqəmi düz tapdığınız halda avtomobil sizin olur, zəngimiz var. Kim alıyor demək istəyirsə desin, mənim nəfəsim kəsildi dayı. Öldürmüşsünüz məni bilməkdən. Alo. Alo, salam. Aleyküm əs-salam, axşamınız xeyir olsun. Axşamınız xeyir. Kimi ilə danışırıq? Lerikdən Salih idi danışa. Ay, səni xoş gördük.
Xoş gördük, sağ ol. Necəsən? Yaxşıyam. Mərhaba. Həbəl. Samir, sən rəqəm deyilsən de bizə. Rəqəm? Rəqəmlər... Hal-əhval tutmağa zəng eləmişdi deyəsən qardaş. Rəqəmləri deyirsiniz mi? Kim Bir. Bir, aha. İki. Televizorun səsini azaldın, üçüncünü deyin. İki. Aha. Üç. Aha. Hərdən dəyiş bunu ya, bu sıralama belə. Üçü qaldı. Altı. Aha. Beş, dört. Hadi. 5-4 Belə get, bir dənə belə qaldı. 5-4 qəbul eləyim mi? Mənə o, sən adam 5-4-ü qəbul eləyim mi? Ha, ha, bəli, bəli. Mən səni aldatmaram, Möhtəşəm. Mikrofon kimdədir? Hə, mikrofon kutunun içindədir. Gəl, bu dəfə sənlə davam eləyək. 1-2-3-6-5-4 Avtomobil udulacaq mı? Yox, udulmadı. Amma danışıq dəqiqələrimiz belə getdi. Nə qədər vaxtımız qalıb? Bir tin tez girdi. Zəng var yenə, qardaş, tamaşaçılar maşallah. Bu zənglərin hamısı reyting deməkdir, ya biləsiniz. Yəni, mini yani keçir maşallah. Mən eləcəm udacaqlı, bir tin gec girdiyə bəyəqlar. Getdik, deyəfəriz. Bir ax, yetdi deyilmişmiş. Alo. Bəli. Fərviz, buyur. Axşamınız xeyir. Axşamınız xeyir. Kimi ilə danışırıq? Şahbaba mənimlə. Şahmal? Şahbaba. Şahbaba. Bəli, bəli. Şahbaba müəllimə bir alqış gəlsin, adına layiq. Sağ ol. Hardan zəng eləmişsiniz? Müşfiqabad. Müşfiqabad? Bəli, bəli, bəli. Hə. Müşfiq kəsəbəsindən zəng eləmişsiniz. Buyur, Şahbaba müəllim, rəqəmləri. Rəqəmlər. Bir söyləyin. Allah. Rəqəmləri deyin, zəhmət olmasa. Bir. Aha. Bir. Yetti. Aha. O boydan ha birden bir ha. Sonra Şahbaba müəllim, sonra. Sonra. İki, aha. Altı. Sıfır. Sıfır. Mən altı deyərdim, əybi yox. Sonra ikisi qaldı. Şahbaba müəllim. Bir. Bir. Üç. Mikrofonumuzu zəhmət olmasa, gəl, aparıcı olmaq istəyən qız. Oxu. Bir. Yeddi. Bir, yeddi. Nə yoxşuyur o? İki, amma üç deyil. Hə, ikidir. Sonra? İki, sıfır, bir, üç. Bir, yeddi, iki, sıfır, açın, bir, gəl. Üç. Avtomobil qazanılmadı, amma... Adərsə edən danışıq dəqiqələri Müşfiq qəsəbəsinə Şahbaba müəllimə getdi. Neyse, zəngimiz var mı yenə? Sonra, amma bir dördüncü var. Kutuları açırıq. Kutuları açırıq. Kutuları açırıq. Başlayırıq birinci kutudan. Dan, dan, dan. Nənəm ona görə döyür də. Yemək yiyin, qolunuza güc gəlsin. O düşüb, onu qaldır. Yetdi. İkinci qutu, 8-3 bəllidir, 0-5-2 Rəqəmlərimizi görürsünüz hal-hazırda. Çox təəssüf ki, bugün avtomobil udulmadı. Sonda təşəkkürlərim olacaq. Papatya ayaqqabı mağazasına təşəkkür edirik. Məşhurlar da bu mağazanı seçirlər. Bildirim ki, hazırda Papatya ayaqqabı mağazasında şok endirimlər var. Nə alsan 9 və 19 manat kampaniyası mağazalarımızda davam edir. Xanımlar, bu kampaniyalardan yararlana bilərsiniz. Nəriman Nərimanov metrosunun yaxınlığında Fətəlixan Xoyski 184B ünvanında yerləşir Papatya. Əlaqə nömrələri 079-92-29-99. Zəhmət olmasa gəlin, gəlin bura, gəlin bura, baba, mərkəzi gəlin. Xanımlarımızın geyimlərinə görə Memarelli butikinə təşəkkür edirik. Ekskluziv özünüzü bir
hərəkət edeyim, bir göstərin geyimləri. Ekskluziv ziyafət və milli geyimlərin tikilməsi, satışı və kirayəsi Memar Relli butikindədir. Nizami metrosunun yaxınlığında Əhməd Bəyov küçəsi 20A ünvanında yerləşir. Telefonlar 050-665-2865-dir. Öz stilimə görə, imicimə görə, saçıma görə, saqqalıma görə Bakıxanov qəsəbəsində Nülfər salonunda çalışan Elşad ustaya təşəkkür edirəm. Fotoqrafımız Vüsal Hüseynova təşəkkür edirəm. Instagram səhifəsi Vüsal Hüseynov fotoqraf yazılır. Girib axtararsınız, vaxtımız çox məhduddur. Çiçəklərə görə dostlarımız Ağ Çiçəyimə təşəkkürlər. Zəhmət olmasa nəticələri deyin. Bir nəfər 4 ardıcıl rəqəm tapıb. 8 nəfər 3 ardıcıl rəqəm tapıb. 58 nəfər 2 ardıcıl rəqəm tapıb və bütün bunlar hamısı Azərseldən pulsuz danışıq dəqiqələri qazandılar. Dostlar, təşəkkür edirəm. Çox sağ olun ki, gəldiniz. Pərviz, Həsrət, Türkən xanım. Çox sağ olun. Ən çox təşəkkürlər və alqışlar sizin üçündür. Bəli, sağ olun. Təşəkkür edirəm. Türkən xanımın ifası ilə verilişimizi yekun... Buyur, buyur, olar. Olar, salam söyləyəcək. Vüqar Əbdülova salam göndərim efirdən, alqışlayalım. Bir axşamda Pərvizdən Vüqar Əbdülova salamlar və Türkən xanımın ifası ilə... Türkən xanım yoxsa... Bərabər mi, yoxsa tək? Bərabər... Türkən xanım tək oxuyur. Buyur, buyur. Türkən xanımın ifası ilə verilişimizi yekunlaşdırıq DJ Eko, ekonom klas DJ-imiz.